Namık okusun, daha sonra Namık müəllim. Siz bir güzel bir aşık havası bizim için seslendiniz. Sonra burada neler baş verecek göreceksiniz. Gəlir bugünkü son, bugünkü son ifa. Yəqin ki ruhani olacaq. Ruhani döndərməsi. Bəli, çox təşəkkür edirəm hər birinizə. Gəldiniz. Bax, bizə xoş oldu. Barək olsun. Bir daha təbrik edirik. Hər kəsi rəqsə dəvət edirəm. Sabah bizi izləyirsiniz. Sabah da çox maraqlı olacaq. Qadınlar, bayramınız mübarək.